Bugün Azərbaycanın ilk internet televiziyası olan Kanal 13-ün 10 yaşı tamam olur. 10 illik varlığı ərzində ölkəmizin media məkanında öz obyektivliyi, tərəfsizliyi, eyni zamanda peşəkarlığı ilə Kanal 13 gerçək bir tarix yazdı. Bu əlamətdar gün münasibəti ilə kanalın bütün indiki və keçmiş kollektivi öz ad gününü qeyd edib. Tədbirdə çıxış edənlər kanalın fəaliyyəti ilə bağlı ürək sözlərini bildirib və kanalın fəaliyyətinə uğurlar dilədilər. Buraya yığılan qonaqların hamısına xoş gəldin deyirəm. Bu günləri bir balaca da olsa demək olar ki, mənim uşaqlarımın uğurlarının 10 illiyidir. Mən uşaqlarımı da təbrik edirəm. Və mən evladlarımı bir ana kimi, bir müəllim kimi, cəmiyyətə, vətənə, dövlətə xeyirli bir evlad kimi böyütmüşəmsə, nə xoş mənə. Bir ziyalı kimi böyütmüşəmsə, nə xoş mənə. İndi bu günləri bunların bu ziyasına, ziya işıq deməkdir bildiyiniz kimi, bunların ziyasına, bunların işığına cəmiyyətin qaymaqları yığılıb demək olar ki. Onlar da ziyalıdırlar, onlar da cəmiyyətin qaymaqlarıdır. Ən üzdə olan adamlar, ağıllı adamlar, savadlı adamlar, onların hamısına da təşəkkür edirəm. Və gün o gün olsun ki, bu televiziyanın elə hamınız birlikdə 20 illiyini, 30, 50, 100 illiyini birlikdə keçirəsiniz. Uğurlarınız daha da bol olsun. Sağ olun. Mənim üçün çox xoşdur. Çox xoşdur ki, Kanal 10 üçün 10 illik yubileyində iştirak etmək çox məşəqqətlərdən keçib. Onu da qeyd etməliyəm. Amma bir özünün hər tərəfli bir rejimi təmin etməklə bütün maraqlı tərəfləri, mövqələrini işıqlandırmanın obyekti bir elektron televiziyasının, internet televiziyasının olduğunu sübut etdi. Eyni zamanda çoxsaylı hazırda onu seyr edənlər var. Biz YouTube-də bəlkə birincidir, mən səhv etmirəmsə, bizim yerli kanallar arasında. Bu da onun obyektivliyinin göstəricisidir və bütün maraqlı tərəflərin fərq qoymadan bu hara, necə, hansı formada. Əsas məsələ odur ki, onlar həmin tərəflər öz fikirlərini ifadə etmək üçün tam olaraq nümayiş etdirmək imkanı var bu televiziyada. Bu televiziya bu balansı qoruyub saxlayır. Bu vacibdir. Amma mən sizə uzun ömürlü olmağı arzulayıram. Eyni zamanda hər zaman belə deyək, kollektivlə bərabər onlardan ayrı düşməyə arzulayıram. Sən çox əziyyət çəkdin. Əziz çox əziyyət çəkdi, amma sizin həyat yoldaşı sizdən çox əziyyət çəkdi. Çünki içəridə olan bir ancaq özü barədə biraz daha çox düşünür, amma bayırda olan, həm içəridə olan, həm dövlükdə bütün prosesləri. Amma sağ olsunlar, siz həm də kollektiviniz. Mən hər zaman gəlirdilər, uşaqlar da sizin burada olmadığınız müddətdə, müfəqqəti olaraq burada olmadığınız müddətdə komanda qaldı, fəaliyyətini davam etdirdi. Bütün çətinliklərə baxmayaraq. Çətinlikləriniz olmasın, gün o gün olsun ki, tam həcmdə bütün televiziyalarda, tam həcmdə belə deyək, bütün təkcə internetdə yox, eyni zamanda mən bilmirəm, texniki baxımdan necə Sputnikə çıxasın və hər kəs sizi izləmək imkanına malik olsun, təkcə YouTube vasitəsilə yox, eyni zamanda canlı olaraq canlı bağlantılar qura biləsiniz. Bilmirəm, hələ ki, bu texniki imkanınız tam olaraq yoxdur, olsun və bu ölkənin, cəmiyyətin, dövlətin, hər kəsin həm hüquqların və azadlıqların qorunması, həm də informasiyanın yayılması, informasiyanın əldə edilməsinə bağlı hər hansı bir çətinliyiniz olmasın. Amin, təşəkkür edirəm. Təbrik edirəm, xoş oldu bütün kollektivi burada görmək. Yaxşı ki, bizim yolumuzda Kanal 13-dən keçib sizləri tanımışıq. Dəvət üçün çox sağ olun. Mən də təbriklərin hamısına qoşuluram. Kanal 13 bizim üçün gözəl bir məktəb olub. Turan ilə bir yerdə universitet ilk iş yerimiz olub. Bizim üçün daha çox önəmlidir. İlk iş yerimiz olub, ilk maaşımızı buradan almışıq. İlk kollektivimiz buradakı insanlar olub. İlk sujetlərimizi burada çəkmişik və burada öyrəndiklərimizi indi işimizə çox yaxşı bir formada tətbiq edirik. Xoşdur bizə burada olmaq. Bu insanlar çox dəyərlidir. Təbrik edirəm. İnşallah çoxlu-çoxlu uğurlarla Kanal 13 öz fəaliyyətinə davam eləsin. Biz də baxaq, sevinək. Ənənəni davam etdirmək fikrində qaldım. Amma əslində öyrəşdirmək istəyirdim.
Ben 10 yıldır ki elə bu kanal qurumları günlərdən Anar bəy, Əziz bəy daim biz kontaktda olmuşuz, əlaqədə olmuşuz. Daim mən bunların bütün proseslərində inspeksiyonu davet olmuşam. Elə olub ki, elə müddət olub ki, biz ayrıqda olan zaman hətta çox yaxşı əməkdaşlıqlarımız olur. Bu əməkdaşlıqlar çərçivəsində bəlkə kanal olmuş üçün daha uzun müddət olmaq, yaşaması üçün lazım olan institusional dəstəklərimiz olur. Amma bu bir reallıqdır. Azərbaycan media mühitində, Azərbaycanda 10 yıl, xüsusən də internet mühitində 10 yıl qalmaq asan məsələ deyil. Düzdür, medianı açmaq da asandır Azərbaycanda, amma eyni zamanda bağlamaq da çox asandır. Bu 10 il ərzində bəlli bir xətti formalaşdırıb da o xəttdə qalmaq sözü başı-başına bir belə deyil və başarılıdır. Bu çərçivədə mən bu kanalı bütün başda Anar bəy əziz olmaqla bütün kollektivə rəhbərliyət adlandırıram. Əlbəttə ki, çox ciddi və eyni zamanda məsuliyyətli bir işdir. Bu işi sürdürmək, bu yolda əlbəttə müxtəlif çilələr oldu. Təəssüf ki, oldu. Arzu olunmaz əlbəttə ki, istənilən media fəaliyyəti ilə məşğul olan birinin haqsız yerə öz azadlığını bir bədəl kimi ödəməsi. Amma zaman-zaman bu olur, bundan qurtula bilmirik təəssüf ki, var. Ümid edirəm ki, bundan sonra hər hansı bir formada kanal 12 yoluna daş qoyan olmayacaq. Öz fəaliyyətini olduğu kimi sürətlə və Azərbaycan cəmiyyətində doğruları çatdırmaqla davam edəcək. Təbii ki, həmişə ilk çətin olur. Kanal 13 də ilk dövrlərdə hələ cəmiyyət o qədər həzm eləyə bilmirdi. Çünki internet imkanlarının nəyə qadir olduğunu qəbul edə bilmirdi cəmiyyət. Hələ cəmiyyət o yeniliklərə hazır deyildi. Zaman keçdikcə saylar çox artsa da, televiziyaların, internet televiziyaların sayı artsa da, Kanal 13-ün təkcə ilk olaraq yox, həm də mövqeyi və proseslərə baxışı nöqteyi nəzərdən toxunulmaz bir yeri oldu media düşərgəsində. Əziyyətləriniz çoxdur. Bunu hamıdan yaxşı, hamıdan gözəl siz bilirsiniz. Nə qədər əziyyət çəkmişsiniz. Biz kənardan nəyisə müşahidə eləyə bilərik, nəyisə təəssüflənə bilərik, amma onun içində yaşayanlar daha gözəl bilir. Amma 10 illik bir yolu keçmək də böyük müvəffəqiyyətdir. Hesab edirəm ki, o böyük müvəffəqiyyətin içərisində uğurlarınız daha çoxdur, nəinki neqativləriniz, nəinki itirdikləriniz. Əgər bugün bir internet televiziyanın 10 illiyini qeyd edirsinizsə, demək ki, oturuşmuşsunuz. Olduğunuz yerdə hörmətə, olduğunuz yerdə bir kanal kimi, bir televiziya imkanlarından yararlanan bir qrup kimi yer tutmuşsunuz. Arzu eləyək ki, gün o gün olsun internet üzərindən yayımlanmayasınız. Sizə kanal versinlər, gerçəkdən Mətbuat Şurası, Mətbuat Televiziya və Yayım Şurası sizə gerçək bir Sputnikdən yayımlanan, bütün Azərbaycan baxa bilər, interneti dayanmayan bir kanala çevriləsiniz. İnşallah Azərbaycanda o mühit olsun. Geriyə baxmağınızı arzulamıram, irəliyə baxmağınızı arzulayıram. 10 ilin nostaljisinin üzərində qalmayın, irəli baxın. Bundan sonra necə qrup yaradacaqsınız, nə verəcəksiniz cəmiyyətə, onu düşünməyiniz də fayda daha çoxdur. Və inanıram ki, əl-ələ verib kollektivinizlə bu missiyanızı davam etdirəcəksiniz. Və uğurlar qazanacaqsınız mütləq, ona da əminəm. İnşallah daha gözəl günlərə, daha gözəl yubileylərə, daha gözəl televiziya ilə daha böyük imkanlarla. Təbrik edirəm. Mən bilmirəm, bəlkə də mən səhv edirəm, amma belə xatırlayıram ki, ilk internet TV-ni yaradanlardan olduz da, elədir mi? 13-cü kanal. İlkdir. Bax, bu çox böyük bir hadisədir Azərbaycan tarixində. Ümumiyyətlə, sizin kanalınızın obyektivliyi nə deməkdir? Bu, Azərbaycan tarixini doğru yazmaq deməkdir. Nə vaxtsa sizin bu filmlərlə, sizin bu çarxlarla Azərbaycan tarixinin, doğru tarixini öyrənəcəklər. Yəni sizin bax bu baxımdan necə deyim, o töhfəniz çox böyükdür. Mən sizə yeni uğurlar arzu edirəm. Arzu edirəm ki, daha yüksəkliklərə qalxsın kanal.
Yəni hamının sevdiyi bir kanal idi. Çox həvəslə baxırdıq. Arzu edirəm ki, işimiz davam etsin. Yeni uğurlar sizə. Bu kanal mənim gözümün qarşısında qurulub. Həm də yəni çox yaxşı xatırlayıram. Məs yəni bu kanalın ideyası anardan gəlsə də, ideya belə deyək, bu kanalın bir maşına bənzətsək, onun bir elektron beyni anar olsa da, amma maşının motorunun çalışması, maşının hərəkəti məhz Əzizin üzərində olub və Əziz, yaxşı xatırlayıram, studiyanın qurulmasından tutmuş hər bir şeyə qədər öz əlləri ilə, yəni öz çalışmaları ilə, belə deyək, kurslar üsulu da olsa da, amma özü öz yaradıcılığına söykənərək bu studiyanı, bu gerçək yayımı təşkil etməyi mümkün edib. Təbii ki, həm də onun gənc komandasının, gənc dostlarının sayəsində bunu birlikdə ediblər və bu həm də bir kollektiv əməyin məhsuludur. Mən həm də ona görə şadam ki, 10 ildir kanal mövcuddur və bayaq da qeyd edildi ki, ilk internet televiziyası, şuarı da zaten belə seçilmişdi ki, ilk internet televiziyası olaraq təqdim olunurdu. Amma şadam həm də ona görə ki, bu internet televiziyası artıq 10 ildir mövcuddur və öz mövcudiyyətini davam etdirir. Düzdür, baxmayaraq ki, burada da səsləndirildi, fəaliyyətində də daim öz əksini tapdırmışdır ki, obyektiv mövqə qoyulsun, hər hansı bir siyasi çararlı tərəf kimi görsənməsin. Amma bütün bunlara baxmayaraq, Azərbaycanın indiki sistemi təəssüf ki, siyasi çalar olmayan tərəfi də belə həzm edə bilmir və yaxud da özünə təhlükə kimi görür. Bu nöqtəyə nəzərdən Kanal Rus da bu repressiya maşınından ötüşə bilmədi və yaxud da ki, repressiya maşını onu da tutmuş oldu və bugün də o davam edir. Mən də istəməzdim çox da pesimizmə qapılaq. Necə ki, 10 illik çətinliklər dövründə Kanal Rus öz mövcudiyyətini davam etdirib, onlara bundan sonraki dövrdə də ardıcıllıq arzu edirəm. Ardıcıllıq çox vacibdir, həm mövcudiyyət üçün, həm yeni nəslin cəlbi üçün, həm prosesin inkişafı üçün çox vacibiyyətdir. Yaxşı xatırlayıram ki, Kanal 3 ilk internet televiziyası olmasına yanaşı, həm də bir gənclər üçün, tələbələr üçün ilk bir məktəb idi. Yəni, gənc tələbələr, hətta jurnalistika fakültəsində olan tələbələr əlinə kameranı tutmağı, montajı necə etməyi orada öyrənirdilər. Çünki o dövrdə o ofis həm də bir ümumi vətəndaş cəmiyyəti üçün, istifadə üçün bir ofis idi və biz də ofisdən bir dost olaraq yararlanırdıq və orada görürdük və yaxud da ki, müsahibəyə gələrkən müsahibədə görürdük ki, gənclər burada bir məktəb olaraq öyrənirlər. O nöqtəyə nəzərdən ardıcılıq həm də bu gənclərin yetişməsi nöqtəyə nəzərdən önəmlidir ki, bizim cəmiyyətə ev növbəsinə dayanan jurnalist yox, öz peşəsinin arxasınca gedən, informasiya daşıyan və o informasiyanı cəmiyyətə çatdıran insanlar yetişdirsin və belə bir cəmiyyətin qurulmasına nail olsunlar. O nöqtəyə nəzərdən də mən çox həm də sevinirəm ki, mütəmadi yeni gənclər qoşulur sizin kanala və daim yeni sifətlər görürük və hətta bəzən təəccüblənirik ki, artıq sizdən burada işləyirsiniz. Yəni, hər dəfə elə bir ki, müsahibə verdiyimiz dövrün bir aralığında yeni jurnalist görürük. Və bu, onu görməyin özü də yaxşı aldı ki, yeni-yeni insanlar bu prosesdən keçir və bunun nəticəsində cəmiyyətə yeni bir simalar, yeni bir peşəkarlar qazandırmış olursunuz. Ona görə sizə bu prosesdə ardıcıllığı davam etdirməkdə səbir, dəyanət, bundan sonraki müddətdə də bol-bol enerji hazırlayıram. Mən ümid varam ki, bu siz gənclərin enerjisi, dəyanəti sayəsində bu cəmiyyət dəyişəcək, mütləq dəyişəcək və hər kəsin istədiyi o azad cəmiyyət, hər kəsin istədiyi o gerçəkdən də fikir pluralizmi və onun mümkün normada qarşılanmasını biz özümüz görəcəyik. Təşəkkürlər, var olun. Kanal 13 televiziya kanalı. Canan Mahmudovun iştirakı ilə bir neçə dəfə müsahibə vermişdim. O vaxt da Əziz Orucoğlu və ya Kanal Orucoğlu tanımırdım, amma obyektiv və hər tərəfli, tərəflərin hər tərəfli mövqeyini işıqlandıran bir kanal kimi dəyərləndirirdim. Sonradan yəni bildiyiniz kimi də Əziz, mənim əziz qardaşım və dostum Əziz Orucoğlu həbs olundu və mən onun vəkili oldum.
Mənim üçün ən böyük bu kanalın 10 illiyini deməli 10 illiyi qeyd olması münasibətinizə hamınızı təbrik edirəm. Amma mənim üçün ən böyük dəyər və mənim üçün ən böyük sevinç və eyni zamanda ən böyük arzumun yerinə yetirilməsi olaraq əzizim bu günləri azadlıqda olmasını və azadlıqda olması ilə bərabər bu kanalın 10 illiyi yubileyində iştirak etməsini qeyd edərdim. Bu kanal obyektiv və möhtəşəm bir kanaldır. Hesab edirəm və gələcəkdə də bu iş davam edəcək. Amma ən böyük sevincim və Allahdan o vaxtı arzu edirdim ki, deyirdim ki, əziz, inşallah sən həbsdən çıxacaqsan, mən səni gəlib maşınla gətirəcəm. Və Allah təala da o arzumu yerinə yetirdi. Ona görə də mən çox sevincliyəm. Daim olsun, həmişə anar qardaşımızla siz də bu kanalın başında olasınız və belə yubileyləri qeyd eləyə-eləyə davam eləyək. Hamı yaxınlaşsın, hamı yaxınlaşsın, hamı yaxınlaşsın, hamı yaxınlaşsın, hamı